Hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanal izləyicilərim. İlk növbədə qiyməti açıqlayacağım. 75 min manat. Bir dənə baxın, həyətyanı sahənin genişliyinə, evin kvadratına, evin xarici görünüşünə, maya qiymətinə verilir də. 4 otaq, 6 nömrəli məktəblə paralel küçə, sənət kupça, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya bu genişliyində 75 min. İdeal iş görülüb, pəncərələr, şəbəkə pəncərələr. Birdən deyərsiniz ki, bu qiymətə satılışa çıxarılıbsa, yəqin hər hansı sənət problemi və yaxud kommunal problemi var. Xeyr, qupça, qaz, su, işıq, mərkəzi, kanalizasiya. Həyətinə bir 2-3 maşın daxil etmək olar. Bir xeyir iş oldu, maşallah həyətimiz genişdir. İstədiyiniz qədər məclis yola vermək olar. Və istidilmə kombi sistemi, gördüyünüz kimi çəkilib hazır, zirzəmi hissəsi. Və kürsü sayı pilakən sayından bəllidir, 7 daş kürsü üzərində yerləşir. Göstərim. Qoşa daşla hörülüb, gördüyünüz kimi. Və keçək evimizin iç təqdimatına. Qeyd edim ki, evimizə qalxan pilakənlər ağlay daşlarla döşənilibdir. Və keçdik evimizin iç təqdimatına. Giriş qapısından içəri daxil olduqda, sağ tərəfdə ikinci mərtəbəyə qalxan pilakənimiz, üzbəz qonaq otağı, solda mətbəx və sağ tərəfdə isə yerləşir sanitar qovşaq. Onu da qeyd edim ki, dəyərli kanal izləyicilərim, evimiz yerləşir Abşeron rayon Masazı qəsəbəsi. 6 nömrəli məktəblə paralel küçədə 569 nömrəli avtobus dayanacağı evə yaxın ərazidə yerləşir və bu genişliyində qonaq otağı və evimizin arxa hissəsində də xudmani bir həyətyanı sahəsimiz də var ki, baxın, bu nə üçün nəzərdə tutulub? İstəsəniz, paltar asılqanın buradan asa bilərsiniz, buradan çəkmək olar, nə üçün deyim sizə. Yəni, evin qarşısında görünməmək üçün. Keçək evimizin mətbəxi ilə sizi tanış edin. Qeyd edim ki, baxın, kombi sistemi, kombi xəttləri bütün pəncərələrin altına yerləşdirilib, çəkilib. Mətbəximiz, gördüyünüz kimi, mətbəximiz də tam hazırdır, qaz xəttləri çəkilibdir. Sanitar qovşaq, gördüyünüz kimi, belə gözəl, geniş və pilləkənimizin altında yerləşən belə bir qladovka. Keçək evimizin ikinci mərtəbəsinə. Qeyd edim ki, ikinci mərtəbədə yerləşir 3 yataq otağı və eyvan. İkinci mərtəbəyə qalxdıqda gördüyünüz kimi yataq otaqlarımız. Otaqlarımızın kvadratı da yetər qədər genişdir. Baxın, daha bir yataq otağımız. Ümumilikdə 4 otaqdan ibarət evimiz, 2 mərtəbə. Hər 2 mərtəbədə sanitar qovşaq. Qiymət 75 min manat, stat qiymətdir, real alacaq, razılaşma da olacaq. Və sonda eyvan hissəsini göstərirəm sizə. Baxın, bir dənə zəhmət olmasa, panoramaya baxın, ətraf hamısı yaşayış. Birbaşa duz gölü görünür. 0.70, 300, 30, 90, 0.55, 558, 51, 58 nömrəmlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür.